Salam, hər vaxtınız xeyir. Aktual verilişinin növbəti buraxılışına baxırsınız. Aktual verilişinin bugünkü qonağı Təmiz Dünya İctimai Birliyinin sədri Mehriban Zeynalovadır. Mehriban xanım, xoş gəlmisiniz studiyamıza. Xoş gördük. Mehriban xanımla bugün biz gündəmdə olan ikinci qız övladına görə 10 min manat söhbəti haqqında və eyni zamanda selektiv abortlar, qız uşağının həyatdakı rolu və digər məsələlər barəsində danışacağıq. Elə Mehriban xanım, başlayaq bu son günlərin sosial şəbəkələrdə müzakirə olunan bu 10 min manat söhbəti. Yazdılar ki, əslində Sosial Müdafiə Nazirinin çıxışını mən də izlədim. Orada doğrudan da 10 min manat söhbəti deyilmir. Hansısa təkliflərdən və belə deyək ki, mükafatlardan, həvəsləndirmələrdən danışır və eyni zamanda abortların qarşısını almaq haqda bir təkliflər olduğu barədə danışır. Ancaq nə, haradansa çıxdı bu 10 min manat söhbəti ikinci qız övladına görə güya ki, valideynlərə verəcəklər bu və bu da geniş müzakirələrə səbəb oldu. Siz nə düşünürsünüz? Ümumiyyətlə, lazımdırmı mükafat və yaxud da həvəsləndirmə bu insanlar üçün, valideynlər üçün? Söhbət ikinci qız övladına görə. Əslində, bu məsələ çoxdan müzakirə olunur. Selektiv abortların ölkəyə vurduğu zərər və selektiv abortların fəsadları demografik göstəricilərə təsiri bu barədə hər zaman çıxış edirdik və eyni zamanda bildirilirdi ki, bu istənilən halda dünyaya gəlməmiş qız uşaqlarına qarşı zorakılıqdır və ümumiyyətlə qadına qarşı zorakılıqdır. Və biz hər dəfə qadına qarşı zorakılıqla bağlı danışanda ölkədə vəziyyətdən bildirirdik ki, ana bətnində olan qız uşaqlarının abort olunması bu elə qadına qarşı zorakılığın ən birinci bariz nümunəsidir. Və bildiyiniz kimi bu yaxınlarda bir müraciət də hazırlamışdım və bu müraciətdə hansı səbəblərdən qadına qarşı zorakılıqla bağlı müəyyən adımların atılmasına ehtiyac olduğunu bildirmişdim və bunu cənab prezidentə müraciət ünvanlamışdım. Bu müəyyən stereotiplərlə bağlı olan məsələdir və bu günləri çox yaxşı haldır ki, bu məsələlər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin diqqət mərkəzindədir. Bu, eyni zamanda qadına qarşı zorakılığının aradan qaldırılması üçün bir addımdır. Lakin bir çox ölkələrdə də bu təcrübə var ki, dünyaya gələn uşaqlar üçün müəyyən simulaşdırma, sosial proqramlar və s. həyata keçirilir. Amma bu sırf qız uşağı üçün edilmir. Yəni, ümumi bütün uşaqlar, burada ayrı seçkili həyata keçirtmək, bəli, hansısa ekstremal vəziyyətlərdə müəyyən adımlar atılmağa ehtiyac duyulur. Bu adımlar müəyyən dövr üçün nəzərdə tutulur. Məsələn, bu günləri əgər davranışın dəyişilməsinə xidmət edən küçədə qışqırmaq üçün cərimələr və yaxud digər cərimələr nəzərdə tutulursa, bu davranışın dəyişməsinə xidmət edəndir. Bu, uzun ömrü, belə deyək, qanunvericilik ola bilməz. Zaman keçdikdən sonra ola bilsin, həmin qanunverici həmin maddəsi heç lazımsız bir maddəyə çevriləcək və işlənməyəcək, sonradan da çıxarılacaq. Lakin bəzi hallarda doğrudan da milli şuurun dəyişməsinə və milli davranışın dəyişməsinə xidmət edən qanunverici aktlarını həyata keçirtmək lazım olur. O cümlədən də bu qız uşaqlarının artırılması məsələsi ilə bağlı nazirliyin belə çıxışı oldu və bu çıxışda da simulaşma və yaxud bəzi dəstək proqramları, sosial xidmət proqramlarının nəzərdə tutulması, həyata keçirilməsi qeyd olundu. Nə baş verəcək? Əsas məsələ odur, nə baş verəcək? Və bu doğrudan da mı real olacaq? Mən fikirləşmirəm ki, hansısa simulaşdırma ola bilsin, hansısa məbləğlərə görə 10 min deyildiyi məbləğ. Yadınızdadırsa, Milli Məclisdə də bir dəfə çıxış olmuşdu və 10 min məsələsi həmin vaxt səsləndirilmişdi, Elmirə xanım tərəfindən səsləndirilmişdi. Bəli, səhv etmirəmsə, bu ilin fevral ayında səsləndirilmişdi bu təklif. Bir neçə il bundan qabaqda da olmuşdu, Elmirə xanım bu məsələni qaldırmışdı. Məsələn, 10 min məbləği onun adı ilə bağlı idi ki, o təklif etmişdi ki, 10 min ayrılsın. Mən hesab etmirəm bu dəqiqə 10 min hər qız uşağın dünyaya gətirilməsi üçün ayrılacaq böyük büdcə ola bilər. Hərçəndə sosial şəbəkələrdə müzakirə edirlər ki, büdcədə bu kifayət qədər bəs edəcək pul var və bu hər bir uşağa verilə bilər. Ola bilsin, kimsə qız uşağını dünyaya gətirmək üçün bu 10 mini eşidərək dünyaya uşaq gətirmək istəyər. Amma ümumiyyən qız uşağına, qadına olan münasibət o dərəcədə deyil ki, 10 minə görə
həmin qız uşağını dünyaya gətirmək mümkün olsun. Mən hesab edirəm, onun qarşısını almaq üçün ilk növbədə qadına olan münasibət və qadınla bağlı baş verən cinayətlərdə hər hansı qəti tədbirlərin həyata keçirilməsi lazımdır. Əgər qadın hüquq mühafizə orqanlarına gedirsə və yaxud qadın hər hansı bir təşkilata və yaxud müəssisəyə müraciət edirlərsə, həmin qadının şikayət və belə deyək, təklifləri nəzərə alınırsa, hər hansı ehyan və yaxud digər şübhə ilə qarşılanmırsa və onun dediyi məsələlər qeydə alınıb və tədbirlər görülürsə, o stereotiplər dəyişməyə kömək eləyəcək. Amma bu gün nə baş verir? Əgər qadın zorakılığa məruz qalırsa, müraciət edirsə, ilk növbədə sual verir. Nə etmirsən, nə günah etmirsən, özün buna stimul vermirsən və yaxud belə deyək, hər hansı formada qıcıqlandırmışsan mı falan eləmək, bu suallar vermək olmaz. Qadın eyni olan... zamanda din amillərin təsiri var ki, din, bəzi dini cəryanlar eyni zamanda qadını körlüyə çevirmək və qadının hüquqlarını məhdudlaşdırmaqla məşğuldur. Bunu müşahidə edirik. Bu, az yaşlı uşaqların başının bağlanmasıdır, bu qadınların çadraya bürünməsidir və yaxud digər dini cəryanlardan irəli gələn adımlardır. Məsələn, boşanmış qadınlara olan münasibət və yaxud deyək ki, dul qadınlara olan münasibət. Məsələn, dul qadınlarla bağlı hələ də hər hansı bir söhbətlər aparılmır. Əslində, Verimə xanım, hazırda bizim hansısa bir belə deyək də, dindarla danışmaq imkanımız yoxdur, amma yəni dini bilənlər əslində deyirlər ki, dində qadına qarşı hər hansı bir ayrı-seçkilik yoxdur. Bununla bağlı Məhəmməd Peyğəmbərin hədislərini gətirirlər və yaxud da ki, Məhəmməd Peyğəmbərə qədər olan o qız uşaqlarının diri-diri bastırılması məsələsini, misalını gətirirlər. Hazırda bunu yəni, dini məsələnin üstündə çəkmək, amma bu ola bilər ki, daha çox mentallıqdan irəli gələn bir düşüncədir. De facto, amma bunlar varmı? Əgər əvvəllər qız uşaqlarını diri-diri bastırırlarsa, indi isə ana bətnində ölürlər. Yəni, fərq müqayisədə görün, 7-ci əsr və 21-ci əsr fərq nədir? O vaxt bastırırdılar, abort etmək imkanları yox idi, başqa imkanları yox idi, dünya uşaq gətirirlər və bunun müqabilində onlar diri-diri bastırılır. İndi uzi var və ana bətnində qız uşağı müəyyən edilən kimi hansı ayda olmasından asılı olmayaraq ona abort, hətta 5 aylıq bəzi hallarda uşağın abort edilməsi ilə bağlı məsələlər eşidib. Halbuki bu cinayəti və qanunverici həsiyyətdir. Və qız uşağının dünyaya gətirilməsi qadının öz qərarı deyil. Bu qərar ailədə ailə üzvlərinin, ərin, qaynatanın, qaynananın qərarıdır. Və qız uşağını dünyaya gətirməsi niyə istəmirik biz qız uşağını? Nədən bu baş verir? Yəni, burada artıq stereotiplərdən söhbət gedir. Yəni, o min olarsa belə... Nədən baş verir? Bax, ailələr niyə istəmirlər qız övladları olsun? Bax, yəni, qızın oğlandan fərqi nədir ki, onun olmasını istəmirlər? Yəni, qız onları nə problem yaradır ki? Oğlan kapital gətirəndir. Oğlan özünü idarə edəndir və yaxud belə... Əminliklə bunu demək olarmı, Meyrə xanım? Yox, əminliklə bunu demək olmaz. Təcrübə isə göstərir ki, valideynlərə daha çox baxan qızlar. Bəli. Bu stereotiplərdir, bu başqa bir şey deyil, bu düşüncə tərzidir. Onda mən sual verirəm, nə üçün qadınları evdə öldürürlər? Nə üçün artıq küçəyə çıxıb qadınların öldürülməsi? Bu da həmin hadisənin bir qoludur. İndiyəcən Azərbaycanda qadınların öldürülməsi bu qədər gündəmdə olmuşdurmu? Və qadına qarşı bu qədər böhtan olmuşdurmu? Qadın haqqında bu qədər pis fikirlər olmuşdurmu? Bunun kökündə heç də maddi məsələ deyil. Sovet dönəmdə qız uşaqlarının təhsil alması ilə bağlı valideynlər daha çox təhsil maraqlı idi. Daha çox qızın diplom alması, qızın oxuması, İndi təhsil olaraq... İndi də insanlar var. Var, elə var. Amma əksəriyyət özünün qızını, qız uşağını dünyaya gəlməmişdən namusunu qorumaq deyə və yaxud onun hər hansı təcavüzdən və yaxud hər hansı qeyri-etik münasibətlərdən qorumaqdan deyə qız uşağından imtina edirlər. Burada yenə deyirəm, maddiyyət məsələsi deyil. Oğlan uşağı və qız uşağına çəkilən xərclər eynidir. Əksinə, qız uşağına çəkilən xərclər daha çox özünü doğrudur. Düzdür, sosial şəbəkədə müzakirələr gedir ki, hətta 10 min verilsə belə bağçaya ödəniş və yaxud doğum evlərində ödənişlər... Çox oldu, deyəsən biraz. Həmin pulları heç başa-başa gəlməyəcək. Yəni, həmin qız uşağını böyütmək üçün kifayət qədər bəs etməyəcək. Yaxşı, hələ orada Cehizin zadını yazmayıblar.
Yəni bu müzakirələr gedir. Əslində gəlin təkliflər barəsində danışaq. Siz dediniz ki, bir çox demoqrafik problemi olan ölkələrdə ikinci övladı görə həvəsləndirmə kimi ikinci övladın doğulmasına görə hansısa bir yatırımlar edirlər, dövlət yatırım edir ki, insanlar həvəslənsinlər. Rusiyada mı? Ən yaxın belə qonşumuz olan Rusiyada da var bu təkliflər paketi və bu həyata keçirilir. Bizdə bunun məhz qızlara qarşı olması biraz diqqət çəkir. Niyə məhz qızlara qarşı? Onda belə çıxır ki, oğlan uşaqları abort edəcəklər ki, qız uşağı dünyaya gəlsin. Yəni, bizim millətdə belə bir hayküçülük var. Hətta 10 min verilmiş olsa belə, mən inanmıram ki, hökumət bu adımı atacaq. Çünki bu kifayət qədər biraz mübahisəli və eyni zamanda sonra problemlər yaradacaq bir məsələdir. O, başqa məsələdir ki, simulaşdırma, məsələn, evin verilməsi ola bilər və yaxud hər hansı sığortalar etmək olar, bunları etmək olar. Amma 10 mini hər bir uşağı böyütmək, bu demək olacaq ki, sabahki demografik balans oğlanlarla bağlı problem yaranacaq. Oğlanla bağlı yaranması isə daha başqa məsələlərin ortaya çıxmasına gətirib çıxardacaq. Nə etmək olar? Rusiyada dedik ki, müəyyən yatırımlar olur. Amma Rusiyada eyni zamanda hər uşaq üçün xidmət paketləri var. Bizdə Azərbaycanda bu nə qədər inkişaf edir? Varmı ümumiyyətlə? Bəzi məqamlarda var, amma onun həyata keçirilməsi və tədbiqi kifayət qədər effektiv deyil. Çünki həm də müəyyən xidmət orqanları bunun müqabilində, məsələn, əlavə pullar istəyir özü üçün. Və kasıb halə bunu həyata keçirdə bilməyəndə, məsələn, evə həkimin gəlməsi və yaxud tibb bacısının evə gəlməsi, uşağın müəyyən günü, 40 günü və yaxud hansı aylara qədər nəzarətdə olması. Amma Rusiyada bu xidmət paketləri məcburidir. Və həmin həkimlər, ola bilsin valideyn deyə bilər ki, mən istəmirəm daha gəlmə. Amma tibb bacısı və yaxud mütləq həkim mütləq şəkildə onu nəzarətdə saxlamalı və həyata keçirtməlidir. Bax, bu cür məsələlər diqqət mərkəzində dayanmalıdır ki, dünyaya gələn hər bir uşaq üçün eyni xidmət paketləri formalaşmalıdır. Qadınların sosial müdafiəsini təmin edən proqramlar həyata keçirilməlidir. Bu çox önəmlidir. Bu, əgər baş verərsə, qadın öz uşağını dünyaya gətirmək üçün özü qərar verə bilər. Qadın iqtisadi cəhətdən asılı olmadıqda evladını dünyaya gətirib-gətirməmək qərarını verə bilər. Əgər qadın iqtisadi asılıdırsa... Bax, elə qadının cəmiyyətdəki rolundan danışırıq da. Məhz bəlkə də bu vəziyyətdə, yəni abortların çoxalması, məhz elə qız uşaqlarının abortlarının çoxalmasına səbəb elə həmin o qadın, yəni ana olacaq qadınlardır. Bəlkə onlar cəmiyyətdə öz mövqələrini tutmuş insanlar olsaydılar və özləri haqqında qərar verə bilsəydilər, onlar övladları haqqında da qərar verərdilər. Qadın iqtisadi gücü olmadıqca özün haqqında qərar verə bilməyəcək. Nə yoxdur iqtisadi gücü? Olsun. Baxın, axı imkan vermirlər. Kim vermirlər? Məsələn, bilirsiniz necədir? Kökündən baxaq. Qadın ailə qurmamışdan öncə daha çox seçdiyi insanın imkanları barədə düşünür. Qadının valideynləri daha çox qarşı tərəfin imkanlarını öyrənir. Şəxsin... Evi varmı, maşını varmı, işləyirmi? Şəxsin özünün intellektualı və yaxud onun dünya görüşü, onun ailəyə münasibəti, onun ümumiyyətlə kişi kimi cəmiyyətdə, vətəndaş kimi cəmiyyətdə özünün rolunu müəyyən etməsi və özünün müstəqil qərar qəbul etməsi qarşı tərəfi maraqlandırmır. Əgər oğlanın valideynləri imkanlıdırsa və yaxud oğlanın özünün heç bir imkanı yoxdursa belə həmin ailəyə qız verir. Yəni, evlənmə prosesinin özü anormaldır bizdə. Və bütün bunları da razılaşan elə məhz o ailənin, belə deyək, yəni söz konusu olan türklər demiş, qızdır, hansı ki verəcəklər. Yəni, o elə düşünür və onun anası, hansı ki qızın anası da verməyə hazırlaşır. Burada da yenə qadın faktoru ortalığa çıxır. Burada qadın faktoru ailədə təkcə qadın qərar qəbul etmir. Kişinin əsas Amma iki qadın, qərarı, bir kişi var. İstənilən halda iki qadın əgər kişidən iqtisadi cəhətdən asılıdırsa, bu ana da olsa, bu evlad da olsa və ümumi şuurda belə düşünülür ki, mən, baxın bir ifadə işlədirik. Oğlanlar evlənərkən bu sözdür, mən səni alırım.
sözün kökünün özündə artıq alış-satış obyekti var. Başa düşürsünüz? Demir mən səninlə evlənərəm. İndi-indi bəzi gənclər təklif edəndə deyir evlənəkmi? Ailə quraqmı? Amma ümumən kökündən gələn bir məsələdə dayanır ki, mən səni alıram. Artıq satış obyektinə çevirir və artıq səni alıram. Və o da alışa hazır olur. Çünki alış üçün olan obyekt kifayət qədər onun tələblərinə uyğundur və valideynlər... Çox üzrəm, güldüyümə görə bu acı gülüşdür. Yəni ki, təbii, təbii. Hansısa bir insanı, hansısa bir övladı yəni alış satış obyektinə çevirir, ağrılıdır yəni həqiqətən. Valideynə elə gəlir ki, o sığortalayır evladını. Amma erkən nigahlardan danışaq. Nə üçün baş verir erkən nigah? Yenə də burada bir mənəvi cəhətdə, cəhət dayanır ki, əxlaqı mənəvi cəhət dayanır ki, mən qızımı müxtəlif məsələlərdən sığortalayıb ərə verirəm ki, onun başına işlər gəlməyəcək. İndidən ərə verirəm ki, kimsə ona toxunmayacaq, kimsə zorlanmayacaq, kimsə hər hansı formada ona müdaxilə etməyəcək, zorakılıq etməyəcək. Amma nə baş verir? Övladı olan inamsızlıq. Söhbət ondan gedir ki, orada da həmin məsələ dayanır. Düzdür, statistikada göstərilir ki, bunlardan müəyyən faizi məcburi nigahlardır. Digərləri isə gənc qızları, yəni az yaşları özlərinin razılığı əsasında baş verən məsələdir. Burada da... Məhz ona görə ki, təbliğat elə gedir də. Yəni, uşaq doğulduqda, artıq qız övladı doğulduqda, dünyaya gəldikdə artıq təbliğ eləməyə başlayırlar ki, sənin toyun olacaq, sənin toyun olacaq, səni köçürəcək. Bunlar yer edirlər, amma demirlər ki, sən böyük adam olacaqsan, sən oxuyacaqsan, alim olacaqsan, sən oxuyacaqsan, ictimai xadim olacaqsan, sən oxuyacaqsan, millət hansısa bir xeyir verəcəksin. Bir vaxt var idi təbliğat, əvvəlki dövrdə, mən Sovet dövrünü tərifləmək istəmirəm, amma o dövrdə var idi, alim olacaq, oxuyacaq, tanınmış adam olacaq, bu cür mesajlar var idi. İndi həmin mesajlar yoxa çıxıb. Bu cəhəti sənin üçün alıram və yaxud bunu sənin üçün edirəm və yaxud tezlərə getmək lazımdır. Hansısa şov proqramlar, hansısa bir məsələlər biraz da buna rəvac verir ki, qızlar erkən yaşına. Amma yenə də mən razılaşa bilmirəm ki, 14 yaşından, 15 yaşından sonra ola bilsin ki, qız hansısa bir həvəsə çıxa bilər, ailə qurmaq, o hansısa hisslər gələ bilər, sevgi, romantik... Aşağılamaq kimi çıxmasın, amma 14 yaşında, 15 yaşında qızın düşüncəsi nə ola bilər ki? Yəni, təbii ki, qızın o romantik ağlı nə ola bilər ki? Bizdə bir erkən göhət qurbanı var idi, eyni zamanda insan alverin qurbanına çevrilmişdi. Onun biz filmə çəkəndə orada qeyd eləmişdi ki, mən elə gəlir ki, romantik gecələr olacaq və yaxud biz restorana gedəcəyik, şam işığında çörək seriyalların təsirləri falan eləyəcək və sonra baxdım ki, yox, bunların heç biri yoxdur. Baxmayaraq ki, qarşı tərəf çox mənə qaynanan və digərləri çox hörmətlə yaşayırdı, amma mən tələb edirdim. Yox, biz hər axşam romantik gecələr keçirməliyik, restorana getməliyik və nə baş verdi? Boşanma baş verdi. Sonra isə insan alverinin qurbanına çevrildi. Erkən nigah da həmin məsələdir. Burada əxlaqı mənəvi dəyərlərə valideynlər güya söykənirlər, müdafiə edirlər, sığortalayırlar, amma ki, əslində nə baş verir? Böyük faciələr baş verir. Və verdikdən sonra sənin ölün çıxmalıdır orada. Bax, bu stereotiplərdir, bu adətlərdir, bu pis adətlərdir. Qadınlara qarşı ayrı seçkin ləğvi ilə bağlı konvensiyada bir bənd var. Köhnə adətlər, stereotiplər və mövhumatçılıqla bağlı bütün qaydalar ləğv edilməlidir. Məsələn, qız qaçırtma ilə bağlı Azərbaycan hökuməti qərar qəbul etdi, cinayət məcəlləsinə əlavə etdi. Qız qaçırtmanın cinayət məsuliyyəti. Eləcə də erkən nigahla bağlı qərar var. Yəni, valideyn əgər məcbur edirsə, qarşı tərəfi cəzalandırırlar. Amma qarşı tərəfdən əlavə valideyn də buna rəvac verir axı. Və 14 yaşına qədər ola bilsin ki, 14 yaşından sonra kimsə sevgi, eşq məcarası yaşamaq dediyim misal kimi. Amma 13 yaşından qız məcburi nikahdır burada. Burada başqa söhbət yoxdur, bunu məcbur edirlər, məktəbdən ayrılırlar və digər zorakılı xərəkət, onun yerinə qərar qəbul edirlər. Elə 15 yaşında da, 16 yaşında valideyn onun yerinə qərar qəbul edir. Eləcə də dünya gəlməyən uşaqlara valideyn qərar qəbul edir. Ola bizim həmin qadın da orada iştirakçıdır. Amma ona inandırırlar. Bu adam iqtisadi cəhətdən müstəqil deyil, özünün qazancı yoxdur. Bax, bayaq dediyim məsələ, bunlar hamısı o qədər zəncirvari bir-birinə bağlıdır ki, biz birini deyib digərini deməyəndə... Amma əslində dediklərinizdə, ümumiyyətlə, biz ailələri qınırıq daha çox. Amma mən elə gəlir ki, ailələrlə həm də 51 olan dövlətdir. Çünki dövlət bunun belə olmasını istəyib bu vaxta qədər. İndi düzdür, mükafatlandırma, həvəsləndirmə məsələlərini atıblar ortalığa doğrudur. İndi nə dərəcədə düzgündür, nə dərəcədə düzgün deyil. Mən əgər bu
məhz qız uşaqlarına sizin dediyiniz kimi şamil olunacaqsa, mən də hesab edirəm ki, bu düzgün addım deyil. Çünki bu ayrı seçicilikdir. Bu qız uşaqlarını aşağılamaqdır. Psixoloji tərəfdən də bu düzgün deyil. İkinci qız övladı dünyaya gələcəksə, nə vaxtsansa bir ailədə belə o böyüyüb anlayandan sonra başa düşəcək ki, bunu sevərək dünyaya gətirməyiblər, istəyərək dünyaya gətirməyiblər, bunu məhz pula və mükafata görə dünyaya gətiriblər. Əslində, mən onu deməyə çalışıram ki, bəlkə həvəsləndirmədən daha çox dövlət regionlarda, ailələrdə, birbaşa ailələrdə maarifləndirmiş işlərini çoxaltmalıdır. Elə dövlət siyasətində maarifləndirmiş işlərini çoxaltmalıdır. Misal üçün, xeyli, Mehriban xanım, sizin kimi ziyalı xanımlarımız var. Niyə məhz onlara daha yüksək vəzifələr vermir ki, bir görk eləsin ki, baxın, filankəsin, misal üçün, qızı belə deyirlər də, filankəsin qızı harada eləşib, filankəsin qızı gör, oxudu, getdi, hara çıxdı. Bu, ən azından ailələrdə də bir stimul yaradardı, elə deyilmi? Bilirsiniz, ictimai şüurda var ki, ancaq sən kimisə adamı olmalısan, onda irəli çəkilə bilərsin. Və deməli, dövlət mən dediyim kimi bir növ günahkardır məsələdə. Kasıb təbəqə düşünür ki, heç vaxt mən o səviyyəyə çata bilmərəm. Və bu baxımların elə ilk təməlindən boğmağa başlayırlar qız uşağının inkişafını. Dediyiniz məsələdə Sosial Müdafiə Nazirliyinin bu təşəbbüsü. Bilirsiniz, bu biraz nəyə bənzəyir? Birdən xəbər tuturlar, şok məlumat daxil olur və tələsik tədbirlər görürlər. Amma əslində, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi son zamanlar yaxşı dəyişikliklər baş verir. Amma bu, əvvəlcən hazırlanmış proqram olmalıdır. Bu, tələsik qərarlar olmamalıdır. Dediyiniz kimi, mən biraz razı deyiləm təkcə maarifləndirmə ilə problemin qarşısını almağa. Maarifləndirmə problemin qarşısını almayacaq. Mən gələ bilərəm, hər hansı bir məsələdə məlumatı verə bilərəm. Bu, insan məlumat alacaq. Amma xidmət paketi olmasa, o məlumat mənim nəyimə lazımdır? Başa düşürsünüz. Mən məlumatlandırdım, mən izah verdim ki, bu olmaz, bu olmaz, bu olmaz. Amma çətin məqamda, krizis məqamda şəxsin harasa müraciət etmək və güvənə biləcəyi asan xidməti kimi. Cəmaat arxaya gedir və alır, böyük zövqlə münasibətlərdən fərəh doyaraq geri qayıdırlar və xidmət üçün vaxt getmir, münasibət normaldır, insanlar getdiyi yerdə qışqırıqla üzləşmir, kimsə başını telefona əyib, onunla məşğul deyil, insana xidmət göstərməklə məşğuldur və bu cür münasibətləri dəyişmək lazımdır. Xidmət paketləri olmalıdır. Maarifləndirmə tək məsələnin həlli deyil və sonra cəza tədbirləri olmalıdır. Məlumatlandırma, xidmət paketi və sonra cəza tədbirləri. Biz məlumatlandırırıq. Bunu komitə deyir, Müdafiə Naziri deyir, digər qurumlar deyir. Xidmət paketlərimiz nə vəziyyətdədir? Orada işləyən adamlar varmı? Və həmin tələblərə uyğundurmu? Və o məlumatı çatdırmaq səviyyəsindədirmi? Bu olduqdan sonra cəza tədbirlərini həyata keçirmək mütləq şəkildə vacibdir. Demək, şəxs xidmətdən bəhrələnib, amma həm məlumatlanıb, həm xidmətdən bəhrələnib, amma yenə öz bildiyini edir. Məsələn, ola bilsin ki, kişidir, zorakılıq törədir və yaxud məcbur edir aborta, psixoloqla işləyib, amma yenə də öz fikrindədir və məcbur edir. O halda cəza tədbirləri həyata keçirməkdir. Təbii ki, bu biraz vaxt zamanı tələb edən məsələlərdir, əslində, amma belə bir haqqı da xarici ölkə təcrübələrindən öyrənmək lazımdır. Ən azından düzdür. Bizim bir qədər mental dəyərlərimiz buna imkan verməsə də, mən bir çox yaxın dostum var. Avropa ölkələrindən birində yaşayır və öz ailəsi ilə orada yaşayır. Buradan köçüb getmədilər. Ondan soruşuram ki, bura ilə oranın fərqi, yəni ailələr baxımından fərqi nədir? Deyir, burada uşaqların hər ay qida rasionunu analiz nəticəsində yoxlayırlar. Əgər onun qidasında hər hansı bir çatışmazlıq olsa, həmin uşaq ailədən alınır və başqa bir ailəyə verilir. Yəni, öz doğma uşağını sənin əlindən alıb, başqa bir ailəyə verirlər. Yenə də həmin orada yoxlama gedir, o bu ailədə olsa belə. Bir aydan bir yoxlanırlar, qida rasionu qaydasındadırmı. Uşaqların qərarına qarışmaq ixtiyarımız yoxdur, valideyn olsaq da. Yəni, zor tətbiq edə bilmərik onları. Məktəbdən harasa bunları ekskursiya aparırlarsa, mən ona deyə bilmərəm ki, qızım sən getmə. Buna öz qərar verməlidir.
Gedir ya getmir. Bizim ona deməyə heç bir ixtiyarımız yoxdur. Yəni əgər biz bilinsək ki, biz ona hər hansı bir təsir göstərmişik, onun qərarını yenə bizim övladımızı əlimizdən alacaqlar, başqa bir övladı. Bəlkə mən ailələrlə birbaşa daxilində iş aparmaq deyəndə bunları nəzərdə tuturdum. Maarifləndirmə deyəndə bunları nəzərdə tuturdum. Bilirsiniz necədir? Birbaşa ailələrlə iş aparmaq lazımdır. Düşünmürəm ki, biz başqa ölkələrin təcrübəsinə olduğu kimi bu ölkəyə olduğu kimi demirəm, yəni nəzərə almaqla. Amma biz özəlliyimizi qoruyub saxlamaqla. Məsələn, sizin evladınız əlinizdən alsalar və desələr ki, sən evladı tərbiyə edə bilmirsən, amma sən canından artıq sevirsən Bəli. Və bu imkanları sadəcə olaraq buna yol vermir. Ola bilsin, həmin qida rasionunun kifayət qədər kalorili olması və yaxud kifayət qədər ölçülərə uyğun olmasına imkanlar ona görə kimsə gəlsin, uşağını alsın, aparsın və desin ki, sən valideyn kimi yaxşı. Demək, ilk növbədə sənin iqtisadi imkanların və evlad böyütmək üçün şəraitin yaxşı olmalıdır. Bizdə məsələ necədir? Uşağın dünyaya gətirilməsi məsələdə planlaşdırılmamış edilir. Amma ailə quran şəxslər kifayət qədər o uşağı dünyaya gətirmək üçün şüurludurmu? Biz ailə quranda necə qururuq? Ya nəsil artırmaq üçün evlənirik? Və yaxud biraz gecikmişik deyin, bizi evləndirirlər və yaxud maraqlar çərçivəsində evləndirirlər. Bunun özü də bir problemdir. Ailə quran şəxs dünyaya uşaq gətirməmişdən öncə heç olmasa 1 il, 2 il o uşağın təlim tərbiyəsi və iqtisadi inkişafı, eyni zamanda hormonal inkişafı üçün hazır olmalıdır. Gəlin bir aydan sonra sual atəşinə tutur. Bir şey var yoxsa yoxdur? Yəni, doğrudan acınacaqlıdır, Bəli. Bilirsiniz. Həmin qadına kifayət qədər dərman preparatları yedirilir ki, 3 aydan sonra sən uşaq dünyaya gətirməyibsən, bizə lazım deyilsin. Amma bu uşağın inkişafı, onun təlim tərbiyəsi, onun cəmiyyət üçün xeyirliyi, onun vətəndaş kimi böyüməsi üçün heç kim düşünmür. Deməli, lap əvvəldən iş başlanmalıdır. Lap əvvəldən iş başlanmalıdır. Həmin o insanların iqtisadi sosial rifahını təmin etmək lazımdır. Ailələrin sosial rifahını təmin etmək lazımdır. Sonra övladın sosial rifahını təmin etmək üçün valideynlərdə güc olmalıdır. Yəni belə bu proqram deməli lap belə başdan başlayıb xeyli davam etməlidir ki, bu problemlər də həllini tapsın. Azərbaycanda ikinci qıza görə 10 min manat verilməsi məsələsinə nazirlikdən reaksiya gəlib. Bugün Milli Məclisin Ailə, Qadın və Uşaq Məsələləri Komitəsinin sədri Agiyə Naxçıvanlı Azərbaycanda ikinci qız övladının doğulmasına görə verilməsi nəzərdə tutulan 10 min manatla bağlı əhali arasında yaranan suallara aydınlıq gətirərkən mükafatlandırma sisteminin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində hazırlandığını və 2015-2020-ci illər üçün nəzərdə tutulan demoqrafiya və əhali sakinliyinin inkişafı sayəsində dair dövlət proqramına salındığını deyib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Elman Babayev isə Modern Az saytının sorusuna cavab olaraq bildirib ki, əvəzləndirmənin hansı formada olacağını qəti demək tezdir. Heç bir dövlət rəsmisinin dilindən 10 min manat veriləcək ifadəsi çıxmayıb. Bu rəqəmi mətbuatın haradan tapdığı bilinmir. Sadəcə bildirilib ki, müxtəlif variantlar var, onlardan biri də həvəsləndirmədir. Onun hansı formada olacağını demək çox tezdir. Deməli, dövlət proqramı hazırlanır 2015-2020-ci illər üçün. Nə təklif edərdiniz? Bu dövlət proqramında mütləq nəzərdə tutulmalıdır, Mehriban xanım. Çox təəssüf olsun ki, bəzi hallarda belə proqramlar hazırlanır. Tamamilə bu sahə üzrə mütəxəssis olmayan şəxslərin dəvət edilməsi həmin proqramlarda əlavə xərclərin və yaxud lazımsız xərclərin belə deyək, ortaya çıxmasına gətirib çıxardır. Bəzi hallarda mütəxəssislər arası konfliktlər də bu cür proqramların hazırlanmasına daha çox mən yaxşı bilirəm və digərlərin fikrini öyrənməmi. Belə proqramlar ölkə üçün əhəmiyyətli proqramlardır. Və burada hər hansı ayrı seçkilik qoymadan müxtəlif fikirləri, burada dindarların, burada sosial işlərin, sosioloqların, qadın problemləri üzrə məşğul ziyalı adamın, əyalət adamının müxtəlif adamların və fikirləri öyrənilməlidir, toplanılmalıdır, təhlil edilməlidir. Həm iqtisadi baxımından operativ və eyni zamanda əlverişli olması. Eyni zamanda o dediyimiz bayaqdan evlilikdən tutmuş, ailə münasibətləri qurmaqdan tutmuş, dünyaya uşaq gətirmək və onların gələcək taleyi ilə bağlı məsələlər nəzərə alınmaqla hazırlanmalıdır. Mən hesab edirəm ki, hər regionun özünün xüsusiyyəti var. O regionlarda vəziyyətin qiymətləndirilməsi aparılmalıdır. Həmin Qax və yaxud Qazax
fərqli-fərqli davranış modelinə malik olan xüsusiyyətlərdir. Baxmayaraq ki, eyni xalqıq, baxmayaraq ki, müxtəlif adətlər, ənənələr eynidir. Amma müxtəlif xırda xüsusiyyətlər var. Məsələn, Qazaxda erkən nikah bəlkə də o qədər nəzəri cəlb eləmir. Amma məsələn, götürək Lənkəranda daha çox cəlb edir, Abşeronda daha çox cəlb edir. Bizə hərdən elə gəlir ki, biz Bakıda yaşayırıq, bizim ətrafımızda heç nə baş vermir. Amma məlum hadisələr göstərdi ki, bizim ətrafımızda daha çox hadisələr baş verir, nəinki Lənkəranda baş verir. Bilirsiniz, bəzi hallarda Lənkəran deyərək yalnız oranı orada tədbirlər proqramını hazırlamaq yanlış bir yanaşmadır. Və bu proqramı hazırlamamışdan öncə mütləq şəkildə qiymətləndirilmə aparılmalıdır. Hər yerin xüsusiyyəti, indiki halda elə vəziyyətdir ki, biz hər regionun xüsusiyyətinə uyğun olaraq, burada etnik azlıqlar var, onların adət-ənənələri var və yaxud regional fərqlər var. Oranın öz, hətta mətbəxindən tutmuş davranışına qədər bütün məsələlər, hər dəfə deyirəm, Qazaxda məsələn söyüş söymək adi bir haldır, zorakılıq hesab edilmir. Amma digər yerdə isə bu böyük zorakılıq hesab edilir. Məsələn, Gəncənin özündə hər hansı formada qadını söyüş söymək böyük bir zorakılıq hesab edilir. Yəni, bütün bu incəliklər nəzərə alınmaqla bu proqram, bu çox ciddi bir proqramdır. Bu sıradan bir proqram deyil, bu ölkədə ailə modelinin qoyulmasına gətirib çıxardan bir proqramdır. Odur ki, arzu edərdim ki, bu proqram hazırlananda ən yaxşı mütəxəssislər, bu qeyri-hökumət təşkilatı, məsələn, Elmlər Akademiyasında olan alimlər, etnoqraflar və digərlər hamı bir yerə toplanmalıdır. Artıq ciddi bir Proqram hazırlanmalıdır. Həyəcan təbili çalınıb, ciddi bir proqram hazırlanmalıdır. Təşəkkürümü bildirəm, Mehriban xanım. Sizə studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün ümid edirəm ki, sizin verdiyiniz təkliflər də diqqətə alınacaq və onlar da dəyərləndiriləcəklər. İnşallah. Bugünkü qonağımız Təmiz Dünya İctimai Birliyinin sədri Mehriban Zeynalov idi. Növbəti görüşlərə dək. Salamat qalın.